ermənilərin Qarabağı öz tərkibinə qatmaq istəməsi Bağırov dövrünə təsadüf edirdi. Kremlin iclas zalında sessiya başlayır. Ermənistan tərəfi alovlu çıxış edir, yekunda isə ermənipərəst qüvvələr məruzəçini alqışlayır. Söz verilir Mir Cəfər Bağırova. Bağırov üzünü sessiya iştirakçılarına tutaraq deyir: "Yoldaşlar, sərhədimiz bir, pul vahidimiz bir, gerbimiz bir. Bütün Sovet xalqları kimi Azərbaycan və erməni xalqları da faşist Almaniyasına qarşı çiyin-çiyinə vuruşub. Mən bilirəm ki, Ermənistanın kənd təsərrüfatına yararlı torpaq sahələri azdır. Mən Ermənistan sessiyasının qərarını bəyənirəm. Dağlıq Qarabağın Ermənistana verilməsinin tərəfdarıyam. Lakin Azərbaycanın qədim torpaqları olan Göyçə mahalı, Dərələyəz mahalı, Zəngəzur mahalı, Borçalı mahalı və Dərbənd Azərbaycana qaytarılsın." Stalin Mir Cəfər Bağırovun axırıncı sözünü eşidən kimi Ermənistan Ali Sovetinin qərarının üstündən qırmızı karandaşla "Nilzya", yəni olmaz yazır. Bununla da iclas sona çatır.